Salam, mən Abdurrahmanova Fidan Vasif qızı. Ucar rayonunun Kiçəkən kənd 25 sayılı kitabxanasının fəal oxusuyum. Bugün sizlərə Şuşanın işğalı haqqında məlumat verəcəm. 1992-ci il mayın 8-də Ermənistan hərbi birləşmələri tərəfindən işğal edilən 289 kvadrat kilometr ərazisi olan Şuşada həmin dövrdə 25 min nəfərə dək əhali yaşayırdı. Mayın 8-nə keçən gecə erməni silahlı birləşmələri Şuş şəhərinin işğalı ilə bağlı əməliyyat keçirib. Şəhərin intensiv arteriya zərbələrinin tutulması səhər saat 6-ya dək davam edib. Bundan sonra düşmənin minə yaxın əskəri üç tərəfdən Şuşaya hücum edib. Azərbaycanın bu qədim, zəngin, tarixi və mədəniyyətə malik şəhərini Ermənistan silahlı qüvvələri tərəfindən ələ keçirilməsi ilə Dağlıq Qarabağın işğalı başa çatdırılıb. Şuşanın işğalı nəticəsində 480 günahsız vətəndaş qətlə yetirilib. 600 nəfər yaralanıb. 22 min insan öz yurt yuvasından didərgin düşüb. Əsir düşmüş 68 soydaşımızın taleyi barədə bu günə qədər məlumat yoxdur. İşğal nəticəsində Şuşadakı bir sıra tarixi mədəniyyət abidələri düşmən tərəfindən talan edilib. Bu siyahıya Xan və Qaxan mağaraları, Şuşa qalası da daxil olmaqla bütövlükdə 279 dini, tarixi və mədəni abidə daxildir. Ermənilər Azərbaycana məxsus olan bir çox abidəni məhv edib və ya erməniləşdiriblər. Onlar Şuşada 7 məktəbə qədər uşaq müəssisəsini, 22 ümumi təhsil məktəbini, mədəni, maarif, kət təsərrüfatı texnikalarının, 8 mədəniyyət evini, 14 klubu, 20 kitabxananı, 2 kinoteatrı, 3 muzeyi, şərqi musiqi alətləri fabrikini dağıdıblar. Beləliklə, Şuşanın işğal edilməsi nəticəsində Azərbaycanın 389 kvadrat kilometr ərazisi ermənilərə nəzərinə keçib. Mən inanıram ki, bu qan yerdə qalmayacaq. Bir vaxt gələcək ki, üç rəngli bayrağımızı Qarabağda dalğalandıracağıq.